Havanın temperaturu 30'u keçib. Artıq 32-34 belə temperatur qeydə alınır. Günorta saatlarında xüsusilə nəfəs almaq olunur və hətta deyirlər ki, 40-a da yaxınlaşacaq, bəlkə keçdi də bəzi ərazilərdə. Yaxşı, belə temperaturda işləyənlər var, işləməyə məcbur olan insanlar var ki, başqalarının da işi geçsin. Onların işi ilə bağlı qərar necədir? Qanunvericilik nə deyir? Hansı temperaturdan sonra iş dayandırılmalıdır? Açıq havada, qapalı məkanda və s. və ilə axır. Məsələnin qanuni tərəflərini və reallığını göstərəcəyik. Son günlər ölkə ərazisində isti hava müşahidə olunur. Bəli, yayın ilk günlərdir və bizi qarşıda daha da kəskin istilərin gözlədiyini deyirlər. Nəzərə alsaq ki, ölkə ərazisində açıq havada, günəş altında işləyən xeyli sayda işçi var. Bəs bu işçilərə hər hansı bir güzəşt olmalıdırmı? Azərbaycanda əmək qanunvericiliyinə görə kölgədə temperatur müsbət 41 dərəcəyə çatarsa iş dayanmalıdır. Hava şəraiti açıq olan və sərinləşdirici qurğular olmayan binalarda, otaqlarda işlərin yəni dayandırılması və işçilərə fasilələrin verilməsi nəzərdə tutulmuşdur. İşlər müəyyən bir qrafikə salınır. Günün müəyyən saatlarında həmin işlər ya növbəli işə keçirilir, həmin saatda iş olmur, ya da həmin vaxtı işçilər ümumiyyətlə işdə olmamalıdırlar. İsti havada işin dayandırılması və fasilələrin verilməsi işə götürənlə Həmkarlar İttifaqının birgə qərarı əsasında həyata keçirilir. Əgər havanın kəskin isti olması səbəbindən iş dayanıbsa, bu işçinin təqsiri olmadan boş dayanma halı hesab olunur və həmin halda əmək haqqının 1/3-ü mütləq ödənilməlidir. Müşahidələrimiz göstərdi ki, əksər yerlərdə, xüsusən tikintilərdə yüksək temperaturda açıq havada işləyənlərə güzəşt edilmir. 35-40 dərəcə arası havada deməli işi bir balda saxlamaq lazımdır. Tam saxlayırsınız işi yoxsa? Tam saxlamırıq, mən açıq deyim də. Məsələn, 1-2 saat işləyirik, gəldi 2 saat 5-ə. Bunun sahibkarın üzərinə düşən odur ki, bu vaxtlara diqqət yetirsin. Çünki burada insan faktoru əsas rol oynayır. Həmin şəraitdə qəza halları da ola bilər ki, insanın orada səhhətinə müəyyən bir təsir göstərə bilər. İsti havada qapalı şəraitdə çalışanlar üçün də işə götürənlər tərəfindən normal iş şəraiti yaradılmalıdır. İstehsal sahələrində təbii ki, kondisionerlər də təmin olunmuşdur. Yəni işçilərin normal iş şəraitlərini təmin etmək məqsədi ilə məhsul təbii ki, istidə qalmamalıdır. Səbəbdən yəni bu cür kimi bir çətinliklər yaşanmır, yəni temperatur baxımından. Əgər obyektiv səbəblərdən bunu təmin oluna bilmirsə, məsələn, kəskin istidir, həmin yerə kondisioner qoymaq hansısa texniki səbəblərdən mümkün deyil və s. Bu halda mütləq fasilələr verilməlidir, işçilər növbəlilik qaydasında işləməlidir. Havanın temperaturu müsbət 41 dərəcədən çox olduğu halda açıq havada işləməyə məcbur edilən şəxslər Dövlət Əmək Müfəttişliyi xidmətinə müraciət edə bilər. Hər bir şikayət araşdırıldıqdan sonra qanuna uyğun şəkildə tədbir görülür.